28 Noyabr 2019 yıl tarihte Heydar Aliyev Fondunun Vitse Prezidenti Leyla Aliyevanın təşəbbüsüyle faaliyet gösteren Xocalıya Ədalət Beynəlxalq Kampaniyası çərçivəsində Xocalı soyqırımının 28-ci il dönümünə həsr olunmuş Azərbaycan Respublikası üzrə Xocalı soyqırımı mövzusunda Xocalı tarixin qan yaddaşı adlı rəsm sərgisi elan olunmuş mətbuat konferansı baş tutub. Konferans Azərbaycan Respublikasının himni ilə açıq elan edilərək şəhidlərimizin ruhu bir dəqiqəlik sükutla yad edilib. Konferansı giriş sözü ilə E-Media Grup Media Təşkilatının sədri Elşən Əliyev açıb. Konferansda millət vəkilləri, qazilər, QHT rəhbərləri və media nümayəndələri iştirak edib. Sərgi ilk növbədə fevralın 3-dən başlayaraq regionlarda təşkil olunacaq. Sərgi daha sonra paytaxt Bakıda təşkil olunacaq. Eyni zamanda sərgi ölkədən kənarda da həyata keçiriləcək. İştirakçı olmaq üçün son qeydiyyat tarixi dekabrın 10-una təyin olunub. Mövzu üzrə hazırlanan rəsm əsərləri yanvarın 28-i təhvil verilməlidir. Sərgiyə fevralın 3-ü start veriləcək. Heç bir uşağa bütün dünya müharibələrində toxunulmazlıq elənmişlər. Amma Xocalı da, körpəyə də, qocaya da, qadına da, gəlinə də süngüyə tutub. Əgər erməni gavurları bunu ediblərsə də, biz bunu bu günləri yox, Xocalının ilk günlərində dünyaya bəyan etməliyik. Amma yine de şükürlər olsun ki, xalqımız Xocalılara dəstəkdir. Burada İradə əlini görürəm. Çünki İradə xanım Xocalıların demək olar ki, heç olmasa bir getməsə. Bu sərgi Xocalı faciəsi haqqında olacaq. Biz bir neçə rayonlarda icra başçıları ilə bir yerdə keçiriləcək bu sərgini. Sonra Bakıda start verəcək. Olur bizim ki, Türkiyədə və başqa ölkələrdə də Xocalı soyqırımı rəssamlar öz əlimizdən gələni edəcək.